Dövlətimiz qüdrətlənib, güclənib və bunun üçün hər bir istiqaməti əhatə edən siyasi-iqtisadi baza yaranıb. Bu imkanların daha da artırılması və qorunması üçün azərbaycanlılar yaşadıqları ölkələrdə fəaliyyətlərini öz doğma vətənləri ilə əlaqəli qurmalıdır. Sosial Tədqiqatlar Mərkəzində Böyük Millət Güclü Dövlət, müasir Azərbaycanın yeni ideoloji xətti mövzusunda tədbir keçirilib. Sosial Tədqiqatlar Mərkəzinin sədr müavini İlşad Mirbəşirin, Milli Məclisin deputatlarının, politologlarının iştirak etdiyi toplantıda hazırda Azərbaycanın bütün dünya azərbaycanlılarının məsuliyyətini öz üzərinə götürmək gücündə olduğundan danışıldı. Qeyd olundu ki, bugünkü Azərbaycan yeni reallıqlara uyğun inkişaf hədəflərini müəyyənləşdirə bilir. Artıq güclü Azərbaycan təkcə Cənubi Qafqaz regionunda deyil, bütövlükdə qlobal müstəvidə cərəyan edən proseslərə təsir etmək imkanındadır. Və təbii ki, Azərbaycanın konstruktiv yanaşmaları həm qlobal təhlükəsizlik məsələlərinin, həm əməkdaşlıq məsələlərinin effektiv həllində çox təsirli rol oynamaqdadır. Azərbaycan Prezidenti bir neçə gün öncə qeyd etdi ki, dünyanın hansı coğrafiyasında yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanlının hüququ, hər bir Azərbaycanlının mənafiyi, rifahı, Azərbaycan dövlətini düşündürür. Azərbaycançılıq ideologiyası tarixdir və keçmişimizdir. Biz tariximizi bilirik. Böyük millət dialogsuz ola bilməz. Bu ifadələri isə Fəlsəfə və Sosiologiya İnstitutunun direktoru İlham Məmmədzadə dedi. Azərbaycanın geosiyasətin fəlsəfəsi hər tərəflikdir. Müəyyən mənədə tarazlıqdır. Bu tarazlıq Azərbaycana inkişaf gətirən tarazlıqdır. Bunu həmişə yadımızda düşməliyik. Sonra tədbir çıxışlarla davam etdi. Bəturə Nəbiyeva, Bəkir Həşimov, Space.